Salam, axşamınız xeyir olsun. Günan Sabah'a baxırsınız. Studiyada Aynur Zahid əvvəlcə əsas xəbər başlıqlarına qısaca. İndi səda ətraflı. Milli fəallar Tohid Əmirəmini, Yusif Kari və Hadi Təvəkkülü Ərdəbil prokurorluğuna çağırılıblar. Bu barədə onlar özləri məlumat yayıb. Məlumata görə elektron poçt vasitəsilə göndərilən çağırış məktubunda onlardan barələrində irəli sürülən ittihamlarla bağlı müdafiə çıxışı etmək üçün Ərdəbil şəhərinin İctimai və İnqilab Prokurorluğunun 10-cu istintaq şöbəsinə getmələri istənilib. Əvvəllər müvafiq olaraq 5 və 2 il həbs cəzasına məhkum edilmiş Evin və Ərdəbil həbsxanalarında cəzalarını çəkən Tohid Əmirəmini və Yusif Kari prokurorluğa getməyəcəklərini bildiriblər. Onlar İranda ədalətli və müstəqil məhkəmə sisteminin olmadığını deyib, barələrindəki ittihamların ədalətsiz, qanunsuz və Kəşfiyyat İdarəsinin birbaşa əmri ilə irəli sürüldüyünü vurğulayıblar. Tohid Əmirəmini 4 il həbs cəzası çəkdikdən sonra 8 fevral 2023-cü il Evin həbsxanasından azadlığa buraxılıb. Bundan sonra təhlükəsizlik məmurları tərəfindən dəfələrlə təhdid edilib və təhlükəsizlik orqanlarının təzyiqi altında iş yerindən qovulub. Yusif Kari isə hazırda başqa bir neçə fəalla birlikdə Tehranın Evin həbsxanasında saxlanılır. Tehran Apellyasiya Məhkəməsi Britaniyalı cütlüyün həbs qərarını qüvvədə saxlayıb. Bu barədə İnsan Haqları Təşkilatları məlumat yayıb. Tehran Apellyasiya Məhkəməsi bundan əvvəl İnqilab Məhkəməsinin Britaniyalı məhbus Craig Foreman və həyat yoldaşı Lindsey Foreman barəsində çıxardığı qərarı qüvvədə saxlayıb. Məlumata görə hazırda Tehranın Evin həbsxanasında saxlanılan Britaniyalı cütlük hər biri casusluq ittihamına görə 10 il azadlıqdan məhrum edilib. Onların məhkəmədə iştirak etmələrinə baxmayaraq ittihamlarını sübut edən sənədlər təqdim olunmayıb və cütlüyün müdafiə çıxış etmələrinə icazə verilmədiyi bildirilib. Qeyd edək ki, motosikletlə dünya turuna çıxan Craig və həyat yoldaşı Lindsey Foreman 2025-ci il dekabrın 30-da İranın Kirman əyalətindən keçdikləri vaxt saxlanılıblar. Tehran əyalətinin İslamşəhər şəhərində 100-dən çox şəxs həbs edilib. Bu barədə şəhər prokurorluğu məlumat yayıb. Saxlananların xaricdəki düşmən şəbəkələrlə əlaqədə ittiham olunduqları bildirilib. Onların arasında azyaşlı şəxslərin də olduğu qeyd olunub. Xəbərlərimiz davam edir. Bugün səhər saatlarında Sentkamın Xark adasına doğru hərəkət edən Lexi tankerinə raket zərbəsi endirilməsi ilə bağlı bəyanat yayılması ilə eyni vaxtda Geşm adası istiqamətindən bir neçə partlayış səsinin eşidildiyi barədə məlumatlar yayılıb. Günas TV-nin məlumatına görə Mehr xəbər agentliyi yerli mənbələrə və bölgə sakinlərinə istinadən Geşm istiqamətindən bir neçə partlayış səsinin eşidildiyini bildirib. Lakin partlayışların səbəbi və mahiyyəti hələ də məlum deyil. Agentlik həmçinin yazıb ki, bölgədəki hərbi və hüquq mühafizə orqanları da hadisənin təfərrüatları barədə məlumatların olmadığını bildiriblər. Bu arada Küveyt ordusu çərşənbə günü səhər saatlarında ölkənin hava hücumundan müdafiə sistemlərinin raket və pilotsuz uçuş aparatları ilə həyata keçirilən hücumları zərərsizləşdirməklə məşğul olduğunu açıqlayıb. Küveyt rəsmiləri hücumların mənbəyinə toxunmadan bildiriblər ki, ölkədə eşidilən partlayış səsləri hücum xarakterli mərmilərin havada məhv edilməsi əməliyyatları ilə bağlı olub. Küveyt ordusu vətəndaşların sakitliyi qorumağa və aidiyyatı qurumların təhlükəsizlik təlimatlarına əməl etməyə çağırıb. Digər tərəfdən Bəhreyn Daxili İşlər Nazirliyi hava hücumu xəbərdarlığı siqnallarının işə salındığını açıqlayıb və vətəndaşlarla ölkə sakinlərinə sakit qalaraq ən yaxın sığınacaqlara getməyə çağırıb. ABŞ-nin raket hücumu Xark adasına gedən neft tankerini dayandırıb. Sentkam bildirib ki, Amerika qüvvələri boş neft tankerinə raket zərbəsi endirərək onun Xark adasındakı yükləmə terminalına çatmasının qarşısını alıblar. Günas TV-nin məlumatına görə Sentkamın yaydığı bəyanatda deyilir ki, Botswana bayrağı altında üzən MT Lexi neft tankeri ABŞ qüvvələrinin dəfələrlə etdiyi xəbərdarlıqlara baxmayaraq 24 saatdan artıq müddətdə verilən göstərişlərə əməl etməyib. Bəyanata əsasən daha sonra ABŞ qırıcı təyyarəsi gəminin mühərrik bölməsinə Hellfire raketi ataraq onun İran istiqamətində hərəkətini dayandırıb. Sentkam həmçinin açıqlayıb ki, 50 gün əvvəl İran limanlarına gedən gəmilərin hərəkətinin qarşısının alınması planına başlanılıb. Bu müddətdə 6 ticarət gəmisi sıradan çıxarılıb, 122 gəmi isə alternativ marşrutlara yönləndirilib.
ABŞ Geşm adasında Sepaha aid rabitə obyektini hədəfə alıb. CENTCOM İranın ərəb ölkələrinə qarşı həyata keçirdiyi raket və pilotsuz uçuş aparatı hücumlarına cavab olaraq Geşm adasında yerləşən hərbi idarəetmə mərkəzini hədəfə aldığını açıqlayıb. Günas TV-nin məlumatına görə CENTCOM yaydığı bəyanatda ABŞ qüvvələrinin İran tərəfindən buraxılmış bir neçə ballistik raket və pilotsuz uçuş aparatını zərərsizləşdirdiyini bildirib. Bəyanatda qeyd olunur ki, bundan sonra müdafiə xarakterli əməliyyat çərçivəsində Geşm adasında yerləşən hərbi nəzarət məntəqəsinə zərbə endirilib. Bəyanata əsasən Küveyt və Bəhreyn istiqamətində buraxılan raketlərin bir qismi hədəfə çatmamış, texniki nasazlıq səbəbindən sıradan çıxıb, digər hissəsi isə hava hücumuna müdafiə sistemləri tərəfindən vurulub. CENTCOM həmçinin hərbi gəmilər istiqamətində hərəkət edən 3 İran kamikadze pilotsuz uçuş aparatının məhv edildiyini açıqlayıb. ABŞ hərbi qurumu bildirib ki, baş verən hadisələr zamanı Amerika qüvvələri arasında itki və ya xəsarət qeydə alınmayıb və ABŞ qüvvələri yüksək hazırlıq vəziyyətində qalmağa davam edir. İranın Silahlı Qüvvələri Birləşmiş Ərəb Əmirliklərinin Dubay Beynəlxalq Hava Limanının hərbi sektoruna zərbə endirib. Bu barədə İslam İnqilabı Keşikçiləri Korpusunun rəsmi Telegram kanalı xəbər yayıb. Bildirilib ki, Dubay aeroportunun hərbi hissəsi ilə yanaşı Əl-Dəfra, Əl-Səfran və Əl-Minhad hərbi bazalarda hücuma məruz qalıb. İyunun 3-də yayılan informasiyalarda qeyd olunur ki, Sepah Bəhreyndə yerləşən ABŞ-nin hərbi dəniz qüvvələrinin 5-ci donanmasının qərargahına, eləcə də region ölkələrinin birindəki aviabazasına raket və dron zərbələri həyata keçirib. Ötən gecə Sepah İraqın şimalında Ərbil şəhəri yaxınlığında yerləşən Kürdistan İşçi Partiyası qruplaşmasının bazasına 2 raket zərbəsi endirib. Bu barədə partiyanın sözçüsü Hüseyn Pənahi məlumat yayıb. Hüseyn Pənahinin sözlərinə görə İslam Respublikası müharibənin əvvəlindən bəri Kürdistan İşçi Partiyası bazalarını və qərargahlarını 82-dən çox raket və pilotsuz təyyarə ilə hədəf alıb. Sepaha yaxın Təsnim xəbər agentliyi də hücum xəbərini təsdiqləyib. İran sərhədçiləri Sistan və Bəlucistan əyalətinin Əfqanistanla sərhəd Nimruz bölgəsində 2 etnik bəlucu güllələyib. Bu barədə Bəlucistan İnsan Hüquqları Sənədləşdirmə Şəbəkəsi məlumat yayıb. Məlumata görə pərakəndə yanacaq satışı ilə məşğul olan 19 yaşlı Yasir Özbəksehi hadisə yerində həlak olub, onun qardaşı isə ağır yaralanıb. Sərhədçilərin qardaşları əvvəlcədən xəbərdarlıq etmədən birbaşa atəş açdıqları bildirilib. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracağım əsas xəbərlər bunlar idi. Görüşmək ümidi ilə salamat qalın.